Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı 50 saylı Abşeron Qobustan seçki dairəsindən deputatlığa namizəd Məhərrəm Vəliyevdir. Məhərrəm bəylə onun seçki kampaniyası haqqında və ümumilikdə seçkilər haqqında müzakirələr aparacaq. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Mənim bəy, xoş gəlmişsiniz. Xoş vaxtınıza gəlmişsiniz. Seçicilərə özünüzü bir təqdim edərdiniz, tamaşaçılar sizi tanısın. Demək, mən Vəliyev Məhərrəm, 59-cu ildə Zəngəzur mahalladan olmuşam. 67-ci ildə etnik təmizləmə siyasəti nəticəsində ermənilərin köçmüşü Abşeronun Saray qəsəbəsinə. O gündən bugünə qədər 52 ildir ki, 52, artıq 53-cü ildir ki, Abşeron rayonu Saray qəsəbəsində yaşayıram. Özüm də özəl sektorla məşğulam 22 ildir, ondan qabaq deyil, özəl sektoru müxtəlif sahələrində çalışmışam. Belədir vəziyyət. 1978-ci ildə Moskvada Ali Məktəbə daxil olmuşam. Mərhum Prezidentimiz Heydər Əliyevin o vaxtki siyasəti var idi ki, burada qəbul olub Moskva şəhərində ali təhsil olmaq. Mən də o insanlardanam ki, 2 illik, 5 illik təhsili başa vurub yenidən qəsəbəyə qatmışam, hal-hazırda orada yaşayıram. Seçki kampaniyanız necə gedir? Seçki kampaniyamız, mən deyərdim ki, yaxşıdır. İmza toplama kampaniyamız çox rahat keçdi. İndi də heç bir təzyiq yoxdur. Kampaniya yaxşı gedir. Biraz vaxt məftumuna görə problemlər yaşayırıq, amma ümumiyyətli götürəndə yaxşıdır. Yerlərdə görüşlər keçirəndə sakinlər ən çox nədən şikayət edirlər? Ümumiyyətlə, keçmiş deputat haqqında hansısa bir sözlər deyirlərmi? Demək, məsələ belədir. Mənim bu dövrdə əsas mənə ünvanlanan suallardan biri işsizlikdir, əsasən. Abşeron yarımadası və Qobustanı əhatə edən bir dairəyik. Əsasən işsizlikdir mənə müraciət olanlar. Və bu dövrdə də mənə təzyiq olmayıb, yəni işlərim yaxşı gedir, yenə bir yaxşı dediyim kimi. Sadəcə olaraq görüşlər 47 məntəqədir, 49 məntəqədir. Biz çatdırıb hər məntəqədə özümüzü tanıtdıra bilməmişik hələ ki. Ancaq axırıncı 2 gündə bir neçə görüş keçirmək planlaşdırırıq. Ümumiyyətlə götürəndə gərgin bir məqamdır bizim üçün. Mənim, yəni siz də razılaşarsınız ki, vaxt azlığı bir yana, həm də efir məkanının verilməməsi böyük problemlər yaradır. İctimai televiziyanın bu qiymətləri sizi qane edirmi? Mən açığı elə bilirdim ki, efir məkanı haqqında məsələlər həll olunar bizim bu seçki kampaniyasında. Amma görürəm ki, həll olunmadı, çox yüksəkdir. Ona görə də ümumiyyətlə onlara üst tutmuram. Onların reklamına ehtiyacım var, amma qiymətlərin baha olduğuna görə mən ora üst tutmuram. Və hesab edirəm ki, elə özəl telekanallarda özümü, öz planlarımı desəm daha yaxşı olar. Çünki bu mənim imkanlarım xaricindədir. Qiymətlər çox bahadır. Burada hər saniyədən söhbət gedir. Azərbaycan efir vaxt. Ona görə mən heç vaxt fikirləşməmişəm ki, amma qabaqlar elə bilirdim ki, bu efirdən istifadə edə bilərəm. Hal-hazırda mən o kanallara müraciət etməmişəm, heç planımda da yoxdur. Çünki qiymətlər çox bahadır və özüm də bu regionda, Abşeronda, ümumiyyətlə Qobustanda lazım olan qədər reklam olmuş adamım. Ona ehtiyac duymuram. İnzibati resurslardan istifadə edən namizəd rəqibləriniz var mı? Ümumiyyətlə, icra hakimiyyəti olsun və yaxud başqa inzibati orqan seçki prosesində təsir edirmi sizdə? Bilirsiniz, bu yaxında bilirsiniz ki, bir siyahı dərc olundu. O siyahı bizi haradasa biraz ümitsizləşdirdi, amma mənə elə gəlir ki, o siyahlar hamısı ümumi götürəndə elə əhəmiyyət kəsb eləmir. İnzibati resurslardan bizim var, nümayəndələr var ki, adın burada deməyə düzgün saymıram. Onlar inzibati resurslardan maksimum istifadə olunur. Dünən də, yəni ayın 5-i, həmin o namizədlərdən birinin kim tərəfindənsə, mən tələli aydınlaşdıra bilməmişəm, inzibati resurslarından yeninə boluna istifadə olunur. Yəni, baxçalardan, məktəblərdən, müəllimlər dəvət olunur, yığılır, doldurulur və məndə olan məlumata görə onların
95%-i heç yerli sakinlər deyil, haradansa gətirilibdir. Lab olsa da belə bunlar müəllim və bağçalardan gətirilmiş insanlardır. Ona görə də mən çox təəssüf edirəm ki, belə resurslardan istifadə olunur, insanlar xalqın səsini almalıdır. Burada heç bir kənar şəxslərin iştirakından söz gedə bilməz. Mənim, keçmiş deputatlar, xüsusilə YAP namizədləri yenidən namizədliklərini irəli sürdülər və bu cəmiyyətdə çox neqativ hallara gətirib çıxartdı, çoxlu etirazlar var. Bu dəqiqələrdə aldığımız məlumata görə Fəzail Hamalının namizədliyini irəli sürməsi həmin ərazidə geniş etirazlara səbəb olub. Sizcə bu nə dərəcədə doğrudur? Özünü buraxmış parlamentin keçmiş üzvləri yenidən namizədliyini irəli sürür. Çox maraqlı sualdır. Mən sizə bir dənə məlumat verim ki, bizim dairədən də vaxtı ilə həmin o dediyiniz insanlar ki, var, onlardan elə Zeynəb Xanlarova olub məndən qabaq. Zeynəb Xanlarova hal-hazırda namizədliyini verməyib və mənə çoxlu suallar olur ki, bəs bu insan haradadır, niyə bizimlə bu 5 ildə görüşmədi, 4 ildə görüşmədi? Mənim bu suallara cavabım bəzən çətin olur. Çünki həmin insan YAP-ın üzvü, YAP üzvü deyildi, o müstəqil namizəddir, amma YAP-ın nümayəndəsi idi. O insan bir dəfə də olsun Abşeronun və yaxud Qobustanın sakinləri ilə görüş keçirtməyib və hal-hazırda məndə olan məlumata görə o Azərbaycanda deyil, Amerikada yaşayır. Yəni, insanlar çox təəssüf edirlər ki, vaxtı ilə səs verib seçdikləri bu deputat artıq demək olar ki, onların heç bir təması yoxdur və onlar köhnə deputatın, yəni Zeynəb Xanlarovun adını birbaşa çəkirəm, demək olar ki, heç bir kontaktları olmayıb, əlaqələri olmayıb. Və belə bir deputatın da təzədən verməyə lüzumu yoxdur. Bu dairədən ona görə də ümumiyyətlə həm yaşına görə, həm də ümumiyyətlə bu 4 ildə gördüyü hərəkətlərə görə onun mənəvi haqqı yoxdur ki, həmin dairədən namizədliyi verir və vermədi. Ona görə də biz bugün hələ ki, deyərdim, sərbəst seçki kampaniyamızı aparırıq və indi nəticəsi nə olacaq, onu da xalq bilər. Mənim, elə həmin deputatların, belə deyim, sakinlərə qarşı soyuq münasibətinin nəticəsidir ki, bu namizədlər bugün hansı qapıya gedirsə, eyni sözlə qarşılaşırlar ki, biz sizə inanmırıq, seçkiyə inanmırıq, artıq seçilən seçilib. Ümumiyyətlə, bu inamı qaytarmaq üçün insanlara nə etmək lazımdır? Çox maraqlı sualdır. Mən bilirsiniz, elə gözlüyürdüm, mənə bir belə sual olsun. İnsanlar birincisi, biz imza toplama kampaniyasında belə məqamlarla rastlaşdıq. Qapını açmayan oldu, bizə təsir göstərib, bizi oradan uzaqlaşdıranlar oldu. Amma ümumiyyətlə götürəndə insanlar bizə böyük məmuniyyətlə səs verdilər imza toplamada. Və həmişə də onların sözü belə olub ki, köhnələrdən biz bir şey görmədik. Siz nə edəcəksiniz? Mən də həmişə deyirdim ki, artıq ölkə tamam dəyişilibdir. Yeniliklər çoxalıbdır. Siz bir daha öz tanıdığınız insana səs verin və görün ki, nə qədər dəyişiklik hiss edəcəksiniz. Ona görə də mən bütün çıxışlarımda da deyirəm, fərqli bir deputat olmaq istəyirəm və o bundan qabaq özünü buraxmış, özünü təsdiq eləməmiş deputatlar kimi fəaliyyət göstərmək istəmirəm. Əgər mən az da olsa elə bir işlərə, belə hərəkətlərə yol verəcəmsə, ondan seç mən bu kampaniyaya qoşulmaram. Tamam fərqli bir deputat kimi özümü aparmaq istəyirəm və tamam bir insanlara münasibətdə tamam bir başqa fərd kimi özümü aparmaq istəyirəm. Ona görə də heç vaxt məni seçdiklərinə görə, onlar mənə səs verdiklərinə görə əgər heç vaxt utanmayacaqlar və mən də onların yanında həmişə başucu olmaq istəyirəm. Mənim platformanızın əsas məqamları hansılardır? Sakinlərə nəyi söz verirsiniz? Mənim demək platformamda müddəalar çeynəmiş sözlərdən istifadə etmək istəmirəm. Əsas platformamın hissəsi mənim işsizliyə qarşı mübarizədir. Mənim özüm özəl sektorun adamıyam. 22 ilə yaxındır ki, bu sektorda çalışıram. Və xeyli sayda, mən deyərdim, bir neçə 10 nəfərin demək ki, bizim istihsal sahəmizdə çalışırlar. Və mən görürəm ki, ildən ilə işsizlərin sayı artır. Mənə müraciət edən insanların hər nə iş olur olsun,
iş olsun, ailəsinə çörək aparmaq üçün onlar mənə müraciət edirlər. Birinci növbədə mənim prioritet məsələm Qarabağ söhbətidir, Qarabağ məsələsidir. Çalışacağım ki, bu mənim üçün şərəf və layaqət məsələsidir. İkincisi işsizlikdir. Sonra isə Abşeronun müəyyən problemlər var ki, mən onları sadalasam uzun bir vaxt gedər, çox uzatmaq istəmirəm. Əsas məndə Qarabağ məsələsinin həllinə yönələnəcək mənim fəaliyyətimin əsas hissəsi və işsizliyə. Yəni, mən istəyərəm ki, Abşeronun kəndlərində, əsas Qobustanın kəndlərində yeni iş yerləri açılsın, yeni obyektlər tikilsin ki, insanlar belə bir problemi yaşamasınlar. Hal-hazırda yaşayırlar. Mənim özüm bir neçə saat bundan qabaq Qobustan seçiciləri ilə görüşdən gəlirəm. Orada əsas məsələ işsizlik problemidir. Çünki yolsuzluq da var, işsizlik də var, Suzanda müəyyən yerlərdə əziyyət çəkilir. Amma bunlar axırıncı sadaladıqlarım nisbətən düzələn məsələdir. Amma işsizlik birinci növbədə bizim regionda Abşeron və Qobustanı əhatə edən dairədə çox böyük. Necə deyərlər, faiz göstərmək olar ki, işsizlik var. Mənim bəy, sualım belə olacaq. Demokratik seçki keçiriləcəyinə inanırsınızmı? Çünki artıq sosial şəbəkələrdə karusellərin olacağı mesajları gəlir və bundan öncəki bələdiyyə seçkilərində də bir saxtakarlıqların şahidi olduq. Sizcə sizin namizədliyinizin irəli sürdüyünüz 50 sayılı seçki idarəsində demokratik seçki olacaqmı? Məsələ belədir. Demokratik seçki keçirilməsinə mən inanıram. Çünki Prezidentimiz İlham Əliyevin axırıncı çıxışlarında, ümumiyyətlə axırıncı hərəkətlərindən mən belə hiss elədim ki, bizim Prezidentimiz islahatların tərəfindədir. Elə islahatların tərəfində olduğuna görə də bu parlament vaxtından qabaq buraxılıbdır. Mən inanıram ki, demək bu yuxarı səviyyələrdə yox, icra başçıları səviyyəsində seçkilərə müdaxilə etmək məqamlarını hiss edirəm. Əgər elə olacaqsa, onda vay Azərbaycanın gününə. Çünki biz gözləyirik ki, mən indi özüm haqqında demirəm, mən deyiləm, qoy başqası seçilsin, daha layiqlisi, daha biliklisi. Mən əgər seçiləmsə, mütləq mənada dediklərimi eləmək fikrim var. Ümumiyyətlə də götürəndə mən demokratik seçkilərin normal keçirilməsinin inanıram. Çünki axırıncı 10 gündə bizə müdaxilələr olmayıb, elə ümumiyyətlə seçki dövründə tam sərbəst şərait yaradılıb ki, təşviqat kampaniyamızı aparaq. Ona görə də əgər icra başçıları tərəfindən seçkilərə müdaxilə olunmayacaqsa, seçkilər keçiriləcək. Mən ona inanıram ki, yaxşı olacaq. Mənim bəy, deyək ki, seçki keçirildi və seçkidə illər öncəki vəziyyət yaşandı və saxtakarlıqlar oldu. Növbəti addımlarınız necə olacaq? Mən təqribən bilirəm nə qədər seçici mənə səs verə bilər. Təqribən öz qəsəbəmdə, Saray qəsəbəsidir, əsas mən ümid elədiyim qəsəbə, Ceyranbasan qəsəbəsidir, Novxanlı qəsəbəsidir. Mənim burada təbliğatım gedibdir və təqribən hiss edirəm ki, orada mən səs yığacam. Əgər alınmasa bu işlər, gələcəyi öz planlarım var və ümumiyyətlə mənim yaşım az deyil, 60 yaşım var. Mən bura özümü sınamağa gəlməmişəm, mən gəlmişəm ki, illərlə qazandığım təcrübəni öz millətimə bölüşəm. Mən bir yaxın sizə dedim söhbətin əsnasında ki, mən həm xarici Rusiyada təhsil almışam, eyni zamanda özəl sektorda uzun müddət işləyirəm. Özəl sektordakı problemlər mənə də məlumdur. Ümumiyyətlə, öz işimi davam edəcəm. Mən hesab edirəm ki, yaxşı olmalıdır bu işlərin axırı. Çünki mənim müşahidəçilərim var bütün məntəqələrdə. Biz bacardığımız qədər imkan verməyəcəyik ki, saxtakarlıq baş versin. Mənim və sonda istəyərdim ki, tamaşaçılara, belə deyim, nəyə görə sizə səs verməlidirlər? Sualına cavab verəsiniz. Demək, çox maraqlı sualdır. Birincisi, mən həmişə çıxışlarımda birinci növbədə deyirəm ki, mən yalan danışmayacağım, mən heç vaxt haqqı nahaqa satmayacağım, həmişə tələbənin,
yanında olacağam. Həmişə təqaüdçünün, yəni bunlar mən hesab edirəm ki, daha az təminatlı insanlardırlar. Çalışacağım ki, o insanların imkanları o səviyyədə olsun ki, özlərini rahat hiss eləsinlər. Və ona görə də, bir də mən uzun müddətdir bu qəsəbədə, bu regionda yaşadığıma görə, mən hesab edirəm ki, mənə həmin regionların, həmin qəsəbələrdən insanlar inanırlar və ona görə də mən həmin qəsəbələrdən mandat almaq, səs almaq ehtimalım böyükdür və ona görə də mən bu qəsəb, bu yerlərə ümid eləyərək gəlmişəm seçkiyə. Mən ekskluziv olaraq demək istəyirəm ki, mənim heç bir nə deputat maaşına ehtiyacım var, nə deputatın olan müəyyən o məsələlər var ki, onlar deputatlara aiddir, onlara da ehtiyacım yoxdur. Sadəcə olaraq bir vətənpərvər kimi gəlib hökumətimə kömək eləmək istəyirəm. Mən hesab edirəm ki, dövlətimiz o dərəcədə də yaxşı vəziyyətdə deyil. Normal fikirli, sağlam fikirli insanlara ehtiyacı var. Və mən axırıncı parlamentin buraxıldıqdan sonra, gördükdən sonra hesab elədim ki, mən öz təcrübəmlə, özümün dünya görüşümlə, özümün iş bacarığımla bu hökumətə kömək edəyəm. Və nəticə etibarilə bu hökumətə kömək edəyəm. Təşəkkür edirəm, Məhərim bəy. Sizə seçkilərdə uğurlar arzulayıram. Çox sağ olun, qardaşım. Allah köməyiniz olsun. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı 50 saylı Abşeron Qobustan Seçki İdarəsindən deputatlığa namizəd Məhərim Vəliyev idi. Sağ olun, salamat qalın.